videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. İranın Xorramşəhr Şəhər Şurası insanlara verdiyi yalan və boş vədlərə görə insanların ciddi etirazları ilə üzləşib. Konkretaz xəbər verir ki, Azad İran Telegram kanalının verdiyi xəbərə görə küçələrdən zibil və tullantıların təmizlənməməsindən qəzəblənən əhali çarəni Zibili Şəhər Şurasının binası önünə atmaqda görür. Bugün Sepah terror təşkilatına bağlı olan Fars agentliyinin açıqlamasında iki ölkə sərhədlərində baş verən son olaylara toxunan erməni deputat, ötən il Azərbaycanla Ermənistan arasında baş verən 44 günlük savaşdan bəhs edib. Erməni deputat öz ərazilərini 30 illik erməni işğalından azad edən Azərbaycanı həmin müharibədə Ermənistan ərazilərinə ələ keçirməkdə günahlandırıb. Daha doğrusu biz regionun xəritəsinin dəyişdirilməsinə, bizimlə həmsərhəd olan qonşularımızın azalmasına icazə verməyəcəyi deyə İran parlamentinin erməni deputatı bildirib. Hər kəs şərhlərdə Qarabağ Azərbaycandır yazsın. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.